Samanlı Yönlendir Aziz İlletilerimiz. Bugünler size Kırdağan şehri, özel bir yerinde, Kırdağan Dağışı yaptık. Merazı edeceğim. 8 mertebeli binanın 2. mertebesinde. 64 kıvarda çatada üzerinde mənzil təqdim edilir. Dediğim için mənzilimiz faizsiz kredi şartlarıyla satışacaklar. Yani bir kıvarda kredi 1100 manatdan təklif olunur. Nağ veya da faizsiz kredi şartlarıyla satışacaklar. Mənzilimizin bir bunam kanalı. Tam təmirlidir. Bunam kanalından yataqlarında keçirdi və ürünün girişlə, kardiyosuna gəlir. Gördüğünüz gibi çok güzel təmir olur. Mənzilimizin yerinin döşəməsi. Namına. Bu birinci otağımızda özür dilerim. Biz evliyelim, esas girişte de size təqdim edelim. Mühendelerin hafızlarındadır. Bu bizim giriş kapısında. Giriş kapısından geldikdə, sağ ol istiqamətində belə bir gözəl məktəb yerdir. Sol əsləmiş birinci kapı sanitar boşarıdır. Tam təminlidir. 1 kvadrat metri 1100 manatdan satışa təklif olunur. 64 kvadratdır. Bu sanitar boşarımızdır. Buyurun, baxın. Yeri istifoldur, dediğim sanitar uşağının. Double fold, gözünüzün çok gözəldir. Dediğim, Kırdağan Dağısının yaxınında 8 mertəbəli binanın 2. mertəbəsində yerləşir. İlkin ödəniş mənzilimizə 30.000 manatdır. Ayrı ödənişi isə 800.000 manatdır. Faizsiz kredit şərtlərinə təşkil olunur, əziz bəyətlər. Bu birinci yatağı otağımızdır. Otaqlarımız kifayət qədər genişdir, normaldır. Kombi xətləri çəkilir. Tam təmir edilir, gördüğünüz gibi çok güzel evimizin təmiri var. Dəliz dəlizlərimiz, kanalımıza abone olmayan dəlizlərimizə xaric edirik, kanalımıza abone olsunlar. Yeni videolarımız var, alış olsunlar. Eğer sizin de satışda evləriniz varsa, bizə müraciət edə bilərsiniz. Bu isə 3-cü otağımızdır. Deməli, dəyərli kanal izləyicilərimiz, 1 kvadrat metri 1100 manatdan təklif olunur. 64 kvadrat metrdir. Tam təmir edilir. 3 otağa düzəlmədir. 30 metri üçün ödəniş, ayrılığı isə 800 manatdır. Yataq otağında birindən balkona keçirdilir. Deməli, mənzilimizin baxışı, Bakır Heydər Əliyev prospektinə. Yaxınlığında market, hər bir şey var. Marşrut astronostikası isə tam binanın qarşısındadır. Yəni, kadrlarda düşəcək indi marşrutlarda. Gördüğünüz gibi tam yaşayışlıdır. Her tarafında böyle yaxınlığında Heydər Əliyev var. Burada mərkəzi yoldur. Her bir şərait var. Videoya baktığınız için vaxtınızı bize ayrıca teşekkür ederim. Allah Allah'ına da sana da xeyir edin. Sağ olun, sağ olun.